sosyal müdafiə və sosyal təminat sahəsinə 3 milyard 164 milyon vəsait ayrılır. Burada deyildi, hətta elə il olub ki, 200 milyon manatdan artıq qənaət olunub, indi 170 milyon təxminən vəsait. Amma hədsiz dərəcədə çoxlu müraciətlər var. Hesab edirəm ki, həmin qənaət olunan vəsait hesabına, həmin narazı qalan sahələrə, misal, kömək eləmək mümkün idi. Misal, biz bilirik ki, birinci Qarabağ savaşı zamanı yaralanmayan, lakin müharibədə iştirak edən şəxslərə də veteran statusu verilirdi, qayğısına qalırdı. Amma indiki halda bunu görmürük. Və çoxlu sayda müraciətlər var. Onlar döyüşlərdə iştirak ediblər, indi təsadüfən ölməyiblər, şəhid olmayıblar, yaralanmayıblar. Amma onlara da qayğı lazımdır axı. İkinci bir məsələ, deyək ki, yanında kantucu olublar, psixoloji xəstə olublar, hədsiz dərəcədə gərginlik keçirirlər. Bu insanların, bu döyüşçülərin də qayğısına qalmaq lazımdır. Bu bizim, axı bizim balalarımızdır. Və ümumiyyətlə, mən hesab edirəm ki, Azərbaycanın yüksək adına 80 manat veteran pulu da azdır. Onu da yüksətmək lazımdır ki, onlar kifayət qədər, deməli, ödəniş qəbul edə bilsinlər. Hesab edirəm ki, bütün bunları eləmək mümkündür. Burada indi deyildi. Çox vaxt almamaqdan ötürü, sadəcə onu deyirəm ki, kənd təsərrüfatına ayrılan pullar kifayət qədərdir, 9 milyondan artıqdır. Bu sayədə görülən işlər məni təmin eləmir. Demək, bu qədər su anbarları tikilib, təkcə melorasiya üçün 400 milyon manat vəsait ayrılıb. Hədsiz dərəcədə zəif inkişaf edib. Balıqçılıq sahəsində hədsiz dərəcədə yenə də aşağıda az inkişaf edir. Yaxşı, bu qədər 21-ci ildə bunlara vəsait ayrılıb, pul ayrılıbsa, bunların inkişafı hanı? Və xüsusilə demək istədiyim bir sahədə nəqliyyatla bağlı məsələlərdir. Daha yorulmuşam deməkdən onun Ağsu rayonunun deməli arteriya damarıdır o. 10 ildən artıq, 20 ildir bəlkə də ki, o Ağsu dolayları dayanıb oradan, yük maşınları daşınmır. 10 dəfə, 4-5 dəfə bəzən uzaq yollarla yüklər daşınır. Ümumiyyətlə, tək Ağsu üçün yox, digər rayonlar üçün də o qısa yol lazım idi. Hər dəfə salınır, indi də 23-cü ilə salınır. Ümumiyyətlə, Ağsu rayonunun çoxlu, deməli, böyük kəndləri var ki, Padar, Ərəb, Şağı kəndi var, Qaraqoyunlu var, Nuran və s. Ümumiyyətlə, dədə-babadan hətta arabalar odur çətinlik çəkir getməyə. Bu, indiki zamanda 21-ci əsrə layiq olan iş deyil. Hara baxır Nəqliyyat Naziri? Xüsusən Nəqliyyat Nazirinin indi deyildi, hava nəqliyyatından hədsiz narazılığımı bildirirəm. Siz təsəvvür edin ki, indi Naxçıvana biletlərin bağlaşmasından danışıldı, yanacağı dövlət ayırır, hər şeyi dövlət verir. Sən indi bu nə deməkdir, bu qiymətləri artı-artıda gedirir. Kimsə izah eləmir ki, abalam, niyə görə bu regionda digər şəhərlərdən, uçuşlardan 4-5 dəfə baha biletlər satılır və s. Xüsusən orada girişdə bizim qanun qəbul eləmişik, 15 dəqiqəyə qədər giriş olarsa havayıdır. Girən kimi 1 manatını alırlar gedəndən, gələndən, belə şey olmaz ki. Bu yaxınlarda mən xaricə uçurdum, deməli, 2 nəfər yoldaş idiq. Bizə o butadan 5-6 manat pul aldılar ki, sizi yanaşı otuzduraq, təyyərən quyruğunda otuzdurdular bizi ki, yanaşı oturaq. Ələr vaxt gedəndə indi bunlardan pul alacaq ki, gəl sizi yanaşı oturmaq üçün mən. Siz mənə pul ödəməlisiniz. Söz də deyəndə deyirlər, kommersiyadır, istəmirsən başqasında uç. Haradan uçaq, qanad çardaq, bizim başqa, nə bilmək, qanadla uçaq, ya başqa bizim şirkətimiz, təyyarəmiz var. Bu nə bir yapısıdır? Yəni, gəlir götürməkdən ötürü belə şey ola bilməz. Bu insandan tələb olmaq lazımdır, vermək lazımdır. Bu nə deməkdir? Bir baxsın bu dünya, regiona, xalqın şəraitinə. Olmaz beləncə, mən xaric edirəm bu məsələyə. Ümumiyyətlə, mən hesab edirəm ki, əmək bircası yaradılmalıdır və əmək bircasında işləməyən insanlar oradan hava yemək almalıdır, qida almalıdır, paltar almalıdır, ödənizlər almalıdır. Bizdə 1935-ci ildə ləğv olunur. Görünür, buna ehtiyacı var. Elə bu Nəqliyyat Nazirliyi keçən əfə qanunu pozalaraq ayaq altına Azərbaycanın dövlət bayrağını çəkib. 100 metr uzaqlığında, üstünü tap deyirlər, keçirlər, maşınlar keçirlər. Əslində, bu cinayət məsuliyyətidir. O, 1 manat yığmaq cinayət məsuliyyətidir. Kim, hara baxır aidiyyət orqanları? Bunlar da niyə məsuliyyət tələb eləmir? Mən hesab edirəm, çoxlu, baxalaşmana artı-artı gedirlər. Bütün sahələrdə bu qədər pul ayırırsınız.